Milli Məclisin üzvü Siyavuş Novruzov qeyd edib ki, tələbələr təhsil haqlarını ödəyə bilmirlərsə, gedib kafelərdə, restoranlarda işləsinlər. Belə bir açıqlamalar nə xidmət edir və həqiqətən mi bu pandemiya dövründə tələbələr bu yola əl atmalıdırlar? Üzür, bu məsələlərlə bağlı mən Siyavuş Novruzovun açıqlamalarına ciddi diqqət yetirilməyinin əleyhinə. Siyavuş Novruzov öz yerində olmayan adamdır. Təəssüf ki, bugün Azərbaycan elə bir vəziyyətdədir ki, Milli Məclisin komissiya sədri Siyavuş Novruzov kimi intellektual səviyyəsi ki, Milli Məclisi təmsil olunmağa, heç açığı kənd sovetlərində təmsil olunmağa belə yetməyən bir adamdır. Yəni, bu baxımdan onun bu və digər Azərbaycan üçün həyata əhəmiyyətli məsələlərdə ekspert deyiləməyi həmişə uğursuzluqla nəticələnir. Bilirsiniz, o bundan qabaq uşaq pulunla bağlı bir açıqlama vermişdi ki, uşaq pulunu uşaq olmayan ölkələrdə verirlər. Yəni, demək istəyir ki, demokratik baxımdan əhalinin sayı azalan ölkələrdə verirlər ki, insanları uşaq doğmağa təşvil eləsinlər. Yəni, bu baxımdan demək istəyir. Yəni, o başa düşür ki, Azərbaycan kimi ölkələrdə isə az inkişaflanmış ölkədə uşaq pulunu vətəndaşın öz övladını böyütməsi üçün, zəruri qidə ehtiyaclarının, digər ehtiyacların ödənməsi üçün verilir. Yəni, Azərbaycan kimi bir ölkədə təhsilə indi bunun bu cür münasibət bildirməyə doğru deyil. Bu, faktiki olaraq, məsəl üçün, ayrı-ayrı ölkələrdə tələbələrin bu və digər şəraitlərdə də işləyib əlavə özlərinə pul qazanması məsələsini əsas gətirərək, tutaq ki, Amerika ilə və digərlərlə müqayisə edir. Ancaq orada çox böyük səhvlər bir. Birincisi, həmin ölkələrin strategiyasında əsas şikalalardan biri, büdcənin əsas pul ayırdığı şikalardan biri təhsilədir. Yəni, təhsilə ayrılan pulun faizi həmin ölkələrdə Azərbaycanla müqayisə bir neçə dəfə artıqdır. Bir. İkincisi, həmin ölkələrdə vətəndaşların maddi imkanlarına görə dövlət tərəfindən maliyyələşdirilən təhsil məsələləri də var, özəl təhsil məsələləri var. Azərbaycanda isə təəssüf ki, Siyavuş kimlərin hesabına Azərbaycanda faktiki olaraq dövlət tərəfindən maliyyələşdirilən oxuma sayı, yəni tələbələrin oxuması sayı özəllə müqayisədə dəfələrlə aşağıdır. Yəni, bu Azərbaycan təhsilinə qarşı Siyavuş təfəkkürlündə bir yanaşımın ortaya qoymasını göstərir. Azərbaycan kimi ölkələrdə əksinə başa düşmürlər ki, təhsilə ayrılan pul millətin gələcəyinə qoyulan puldur, millətə qoyulan puldur. Bu sərmayə elə bil ki, 20 il, 10 il sonra millətin qlobal inkişafına əsas verən bir yanaşımdır. Bizdə, məsələn, heç vaxt təhsil məsələləri bu cür ciddi sistemli şəkildə heç bir yerdə təhlil olunmuyubdur. Yəni, Azərbaycanda bugün institutda oxuyan uşaqların xərclərini, ailələri nə cür ödəyir, ödəyə bilərlər. Və yaxud oxumaq üçün başqa ölkələrdə bilirsiniz, burslar var, bonuslar var. Məsəl üçün, ayrı-ayrı ölkələrdə tutaq ki, müəssisələrə tələbələrin oxunuşuna ayırdığı pul qədər, elə bil, onun vergi gəlirlərindən az pul alırlar. Məsələn, bu var. Bundan başqa müəyyən yerlərdə ayrı-ayrı müəssisələr öz inkişaf segmentində ayırdığı pulun müəyyən kəsimini, böyük kəsimini tələbələrin oxunuşuna sərf edirlər. Yəni, bu məsələlər onlardan strateji cəhətdən düşünülmüş şəkildə aparır. Yəni, millətin hər bir vətəndaşının, orta statistik vətəndaşının oxumasına imkan yaradan bir strategiya, bir kurs ortaya çıxır. Bizdə isə, məsəl üçün, bir tələbə pullu məktəblərdə oxuduğun bir tələbənin valideyni aylıq ən azı 400-500 manat uşağı pul ayrılmalıdır. Ödənişlə, dövlət ödənişlə bir yerdə, pulluya ödənişlə, kiraya pulunla bir yerdə, yaşam xərcindən bir yerdə, təhsil xərclərlə bir yerdə 400-500 manat bir uşağa görə. İndi valideyn də bir iki uşaq olarsa, orta bizdə əmək haqqı 300 manat deyil. Yalandan statistik göstəricilərlə göstərilər ki, 700-800 yalan söhbət də tamam edir. Azərbaycanda məsələn, bugün pensiyacıya, ikinci qrup pensiyacıya 230 manat maaş verirsə və təqaüdçülərə 230 manat maaş verilirsə, bu orta əmək haqqının nəyin hesabına yalandan, statistikanın verdiyi rəqəmlərin heç biri mötəbər deyil, etibarlı deyil, bu yalan söhbətdir. Və bu, Siyavuş Novruzovun açıqlaması onu göstərir ki, Azərbaycan dövlətində hələ çox böyük dəyişikliyə ehtiyac var. Yəni, adamlar kompetensiyasının olmadığı, dərk eləmədiyi, onun elə bil ki, təfəkkürünün yükü olmadığı məsələlərlə bağlı ekspert deyirlər. Siyavuş Novruzovun bəlasıdır. Siyavuş Novruzovu bizim parlamentdə gətirib komissiya sədri eləyən təfəkkürün bəlasıdır. Bu, Azərbaycanda bu əldə qayırma bir parlamentin bəlasıdır ki, gətirib
bu tür yüksek devlet məqamında olan şəxsin bu tür açıqlamaları belə gülünc bir nəticələrini ortaya koyur. Əhməd bəy, eyni zamanda Mərkəzi Bankın tikintisi üçün 450 milyon manat pul ayrılacaq və 450 milyon manatlıq bir bina tikilib təhvil veriləcək Mərkəzi Banka, həmin şirkətin də demək olar ki, səhmlərinin yarısından çoxu Sokara məxsusdur. İndiki məqamda müharibədən çıxmış bir vəziyyətdə nə ehtiyac var idi bu binanın tikintisinə? Bizim Azərbaycanda bu məsələlər də yenə deyim, açıq deyim, normal şəkildə bir fəlsəfədən, bir təfəkkürdən çıxışları hazırlamır. Yəni, Azərbaycan büdcəsinin formalaşması məsələsində bilirsiniz ki, tutaq ki, Qarabağ azad olandan sonra bu ilin büdcəsində qaçqınlar üçün Bakıda və digər yerdə şəhərciklərin salınmasından bağlı məsələ, ilkin işlərə də başlayıblar artıq da, müəyyən işlərdə gedirlər. Yəni, bu elə bir ki, vahid bir mərkəzdə, vahid bir təfəkkürlə, bir institusional şəkildə elə bir ki, büdcənin proqnozlaşdırılması prosesi baş vermir. Ayrı-ayrı elə bir şəxslərin müdaxiləsinin nəticəsində, kiminsə iradəsi əsasında büdcədə kim nə istəyir ona müəyyən pul ayırtdıra bilir. Yəni elə bir ki, bir yüksək səviyyəli şəxslərin, əsasən hakimiyyətin ən yüksək eşelonunda olan şəxslərin istəyinlə istənilən məsələ həll eləmək olur. Burada açıq Milli Bankın bugün binaya ehtiyacı yoxdur. Bakının ən möhtəşəm binalarından birində Milli Bank oturur. Bir. İkincisi, Azərbaycanda bilirsiniz ki, o vaxt Avropa oyunlarından bağlı çoxsaylı binalar tikildi və həmin binaların da böyük bir qismi borçdur, bu dəyəm faktor olaraq. Üçüncüsü, bilirsiniz ki, çoxsaylı Sovet dönəmində institutlar var idi ki, yəni institutlar, yerli təqiqət institutlar və digər, onların hamısı demək olar ki, binaların borçdur. Məsələn, zavodların böyük ofisləri var, var borçdur. Bunun istənilən birini, yəni birincisi Milli Bankın binası var. İkincisi, yəni bu cür inzibati binalar üçün hakimiyyətin həddən artıq çoxlu resursları var. Yəni, belə bir vəziyyətdə tutaq ki, 450 milyon Azərbaycan büdcəsindən Milli Bankın ofisinin tikintisinə yenidən pul ayrılması, bu açığı deyim ki, bu ağıldan kəmlikdən başqa bir şey deyil. Bunu heç normal insan beyninlə bunu dərk etmək mümkündür. Xüsusi olaraq indi bilirsiniz ki, Qarabağın bərpasından bağlı bizə 10 milyardlarla, bəlkə 50 milyarda qədər pul lazım olacaq yaxın bir neçə illərdə bir. İkincisi bilirsiniz ki, Azərbaycan cəmiyyəti gecə-gündüz uşaq pulunun verilməsi ilə bağlı, insanların vəziyyəti həddən artıq ağır olmasından bağlı çıxışlar var. Mən bayaq dedim ki, ikinci qrup 50-230 manat, pensiyaçıya 230 manat maaş verir bu hakimiyyət. Belə bir vəziyyətdə heç ehtiyac olan bir yerdə 450 milyon avro pulun manatın bir bina tikintisi bu absurd bir şeydir. Bir. İkincisi, normal bir inzibati binaların tikintisi uzağı 10-15 milyon dolar civarındadır. Bunda Milli Bankın xüsusi əhəmiyyət kəsb elədiyini nəzərə alsaq, bu da olsun 20 milyon, 25 milyon. 450 milyon bu göstərir ki, bunun içində ən azı bir 300 milyonluq yiyinti məsələsi var. 300 milyonluq korrupsiya, 300 milyonluq korrupsiya məsələsi var. Və ya ki, bu Milli Bankın ehtiyacından doğan bir məsələdir. Ya Milli Bankın yerləşdiyi ərazinin təmizlənməsi ilə bağlı kimsə bir layihəsi ola bilər ki, ehtiyaclar bir. Və yaxud Milli Bankın binasına hansısa başqa bir, nə bilim, kiminsə köçmək istədiyinə ola bilər ki, hakimiyyətdən yüksək ailəyə yaxın adamların kimlərinsə belə bir o binada yəqin gözü var və yaxud ailənin özünün o binanı özəlləşdirmək fikri var, nə şəkildəsə belə bir şey. Yəni bu günün gün ortası hamı tərəfindən görüşən bir absurd bir şey açıq. Xüsusi olaraq Qarabağla bağlı bir-birlə bizim maliyyə ehtiyacımız olduğu vəziyyətdə, bu qazilərimizlə, bu yaralılarımızla, bu şəhid ailələrlə bağlı maliyyə ehtiyacımız olduğu vəziyyətdə. Bir tərəfdən dövlət müəyyən fondlar yaradır qazilərlə bağlı, şəhid ailələrlə bağlı, tutaq ki, yaşat fondu və digərlər ki, əhalidən müəyyən köməklər nəticəsində onları təmin eləmişsinlər. İnanın ki, o əhalidən yığılan pullar 450 milyonun yarısını diləməyəcəkdir. Elə deyilmi? Ancaq eyni vaxtda dövlətin öz pulunu, bu millətin halal haqqını, yəni o şəhidə, qaziliyə ayrılmalı olan pulunu 400 milyonluq, 50 milyonu götürüb belə bir şəxs əsr eləmək, bu açıdan normal ağılın, normal təfəkkürün nəticəsi deyil. Əhməd bəy, buna demək olar ki, Milli Məclisin bir çox nümayəndələrə etiraz eləmədi 450 milyonluq binaya. Həmçinin
Milli Məclisin deputatlarına fərqli bir açıqlamalarını görürük. Cəmiyyətə qıcıqlandıran açıqlamalarını görürük. Ümumiyyətlə, Milli Məclisdə Milli Məclisin nümayəndələrinin belə açıqlamaları nəyə xidmət edir və səbəb nədir? Bizə bu Milli Məclis, açıq deyim, yəni hamı bilir ki, siyasət əsasında, hamı bizim etdiyimiz siyasət əsasında formalaşmış bir Milli Məclisdir. Bu Milli Məclis nə Azərbaycan cəmiyyətinin əhval rüyasını ehtib eləmir. Nə Azərbaycandakı o sosial paylaşmaya uyğundur, yəni ayrı-ayrı təbəqələrin təmsilçilərinin Milli Məclisi deyil. Bu, Rusiyanın Azərbaycandakı maraqlarının qorunmasını təmsil eləyən bir oyuncaq Milli Məclis. Əslində, buna Milli Məclis də demək bir qədər milli və məclis sözlərinə uyğun deyil. Məclisdə adətən hamı bərabər əsaslar durur, deyil mi? Milli də odur ki, yəni milli təəssüfdən, milli fəlsəfədən, milli düşüncədən, milli təfəkkürdən reali gələn bir məclis olmalı. Yəni bu yığınaq, 125 nəfərin, nə milli deyil, nə məclis deyil. Bu kiminsə açığı nəzarət altında olan, dirjorç bunu oynanan bir oyuncaq sistemdir, bir artist truppası kimi bir şeydir, bir ikinci. Və milli deyil, bu Rusiyanın zurnasını oynayan dar tərəfindən hazırlanmış siyasında bir şeydir. Ona görə çox ehtimal ki, bunların bu cür sarsaq ictimai rəyi, qızıqlandırma, yönəlik açıqlamaları düşünülmüş şəkildə Azərbaycan cəmiyyətindəki bu milli birlikdir, Azərbaycandakı bu milli nailiyyətləri gözdən salmaq, insanları bir-birinə qarşılamaq, yenidən Azərbaycan daxilində bir cəmiyyəti bir, nəzər edim, qarışıq vəziyyətə gətirmək üçün atılan addımlar var. Bu baxımdan, məsəl üçün, günün-gün orta çağı tutaq ki, kiminsə durub Əlfəz Yeçibəyin əleyhinə milli birlik olduğu bir dönəmdir, deyil mi? Milli Azadlıq Hərəkatının şəksizliyi deyil. Əlfəz Yeçibəyin müəyyən səhvləri də var idi, müəyyən ola bilər ki, dövləşində müəyyən doğru olmayan adımlar da var. Ancaq Əlfəz Yeçibəy Milli Azadlıq Hərəkatının şəriksiz lider olubdur, simbol olubdur. Yəni, fakt, bugün Əlfəz Yeçibəyi təftiş eləmək, onu güya ki, bir nə cür deyim, hansısa gülünç mənbəyə kimi, nə digər uğursuzluq mənbəyə kimi təqdim eləmək, əslində bu millətin milli azadlıq ideyasına qarşı bir səlif yürüşüdür, bir ələ salma kampaniyasıdır, bir üstə girmək. Buna nə ehtiyac var bu məsələ? Biz xüsusi olaraq tutaq ki, ərazilərimizi müəyyən qismini azad eləmişik, həmin qismində möhkəmlənmək məsələsi bizdən milli birlik tələb edirsə, Rusiyanın nəzarətində olan digər ərazilərdə Azərbaycan hakimiyyətinin bərpası bizdən milli birlik tələb edirsə, Türkiyənin Azərbaycana gəlib yerləşməsi bizdən milli birlik tələb edirsə, bugün dünyanın bir sıra erməni-pərəst ölkələri yenidən Dağlıq Qarabağın statusunu gündəmə gətirmək bizdən ona qarşı dayanmaq üçün milli birlik tələb edirsə, bu ilə bir vəziyyətdə bu cür sarsaq açıqlamalara nə ehtiyac var? Təbii ki, bu görüntü ki, bunlar kimlər tərəfindən oynadılan məqsədli şəkildə bir qədər dərin institutlar tərəfindən belə dayaz adamlar vasitəsilə ictimai rəyə ötürülmüş tezlərdir ki, bunlar aləmi qarışdırsınlar. Məsələn, biri qayıdır, deyir ki, bu dövrdə həmin Rusiyanın adamlarının, bura Rusiyanın ərazisi olur, Rusiyanın icazəsi olmadan biz torpaq mı ola bilərik? Bu axmaq başa düşmür ki, Rusiyanın marağına uyğun olsa, Rusiyanın istəyində nə olsaydı? Rusiya ömründə öz hakimiyyətdə təmsil olunan, özünün vassalı olan, özünü milyardlarla proqada Ermənistanın narahat salan heç bir addım atmazdı. Onun üçün öz istəyini olsun, o deyil mi? İndiki vəziyyətdə əksinə Azərbaycanı daha diz üstə qoymaq, Rusiyanın maraqlarına daha yoxun oluyor ki, fakt ki, Ermənistan dövlətini bir oyuncaq kimi idarə edirlər, Azərbaycan dövlətində elə edilir. Yəni, Türkiyənin prosesə qatılmaq, Azərbaycanın öz ərazi bütövlüyünü bərpa eləmək, millətin özünə inamının yaranması, özünə milli birliyin yaranması, bu Rusiyanın tamamilə maraqlarına zid məsələdir. Belə bir vəziyyətdə gör ki, bu məsələlərə Rusiyanın icazə verdiyi haqqında açıqlama və digər məsələlər açılır. Azərbaycan bu cür başıboş adamların, bu cür 5-ci kolonun adamlarının, bu cür Azərbaycanın düşmən kəsilən təfəkkürün adamlarının hələ cür mövcud olduğunu və bunlara hakimiyyət dairələrində kimlərin hələ də yaşıl ışıq yandırdığını göstərir. Bu cür adamların mesela danışmağa imkan vermək lazımdır. Bunlar bu cür fikirləri Azərbaycanın əleyhinə olan Azərbaycanı qarışdırmağa çalışan fikirlər. Onsuz da Rusiya televiziyaları, İran televiziyaları, Ermənistan televiziyaları danışır da. Bizim televiziyalarımızda niyə gəlib bu? Onların əl altıları, onların qul beçələri bizim ictimai fikirdə zəhərləyici fikirlərimizə söyləmək. Ona görə təbii istəyirəm, sualınıza ola bildirəm ki, bu elə belə məsələ deyil. Bu 5-ci kolonun revanşizminin yenidən Rusiyanın Azərbaycanda elə bil ki, Türk mövqeyinin ortadan götürülməsi məsələsindən yenidən
İranın Azərbaycanda mövqeyinin möhkəmlənməsi məsələsində, yenidən ermənilərin Azərbaycan cəmiyyətində bir parçalanmalar var, ümidləndirilməsi məsələsi. Bu məsələlərin heç biri elə belə quru yerdən qaynaqlanan məsələlərdir. Hamısı düşünülmüş, Azərbaycan düşmən olan dövlətlərin siyasətinin Azərbaycanda daşıyıcılarını söylədiyi fikirlərdir.